Dünən aprelin 22-sində Bakı Şəhər Baş Gömrük İdarəsində maraqlı hadisə yaşanıb. Belə ki, Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırov rayonların birindən gəlirmiş və bu zaman Səbail rayonunda yerləşən Bakı Şəhər Baş Gömrük İdarəsində də baş çəkməyə barədə qəfil qərar verib. Amma əsl həngamə bundan sonra başlayıb. Komitə sədri təxminən 5 dəqiqə şlaqbamda gözləməli olub. Postda adam olmadığına görə şlaqbam açan olmayıb. Bundan sonra sədrin sürücüsü maşından düşməyə məcbur olub və daha sonra sədrin həyətə daxil olması mümkün olub. Bu barədə Az Siyasət Az saytına daxil olan məlumatda bildirilir. Qeyd olunur ki, Şahin Bağırovun bir neçə dəqiqə idarəyə daxil ola bilməməsi ciddi gərginlik yaradıb, növbəçi hissənin rəisi yerində olmayıb, hətta gömrük işçilərinin əksəriyyəti sədri tanımayıb. İlk olaraq Şahin Bağırov birinci mərtəbədə maliyyə şöbəsinə daxil olub, maliyyə inspektorlarına suallar ünvanlayıb, amma ona cavab verə bilməyiblər. Daha sonra idarənin rəisi Elmir Ramazanova komitə sədrinin orada olduğunu deyiblər. Şahin Bağırov Elmir Ramazanovu danlayıb, idarədəki özbaşınalıqları sərt tənqid edib, insanların narazı qaldığını, incidildiyini bildirib və bundan sonra əsəbi şəkildə çıxıb gedib. Sədr gedəndən sonra rəis Elmir Ramazanov əl-ayağa düşüb və insanlara yaxınlaşaraq problemlərinin olub-olmadığını soruşub. Redaksiya bildirir ki, bu faktın özü Baş Gömrük İdarəsində özbaşınalıqların qanunsuzluqların hökm sürdüyünün göstəricisidir. Əldə edilən məlumata görə Baş Gömrük İdarəsinin növbətçi hissəsinin rəisi işdən çıxarılıb və yerinə yeni rəis təyin edilib. Yəni, Ramazanovun səriştəsizliyinə və idarədəki özbaşınalıqlara görə yalnız növbətçi hissə rəisi cəzalandırılaraq işdən çıxarılıb, deyə məlumatda qeyd olunur.